Varşava'da Azerbaycan restoranı. Daha çok palyaklar gelir. Özde hakikaten elegant görünüyor. Yuhanı özümüz pişiririk. Gəncədəki eleqansdakı hisslər transfer edirsiniz bura. Əsasən çiz sevgimizi qataq. Quzu kebabından salçıdır. Köməkli bir yerdə çıxardırıq hər işləri. Kiraya haqqı nə qədər verirsiniz? Göygöl çaxırlarımızdır. Gəncədən bağlı çox məqamlar var. Bu arada dünyanın istənilən yerindən IPTV xidmətindən yararlanma imkanınız var. Avropadakı soydaşlarımızın təhsil etdiyi iPower TV xidmətindən istifadə edərək, nə az nə çox 4000 televiziya kanalına qoşula bilərsiniz. Filmlər, seriallar, idman kanallarının nəinki televizorlarda, hətta kompüter və smartfonlarda da izləmək mümkündür. Sizdən sadəcə internetə qoşulmaq tələb olunur. Görüntünün donmamasına zəmanət verilir. TV kanallarının keyfiyyəti 4K görüntüyə qədər artır. Bütün bu xidmətlərə azı 6 aylıq abunə olmaqla aya cəmi 6 avro ödəyəcəksiniz. Cavanşir Məmmədzadə promo kodu ilə müraciət etdikdə daha böyük endirim qazanacaqsınız. Salam dostlar, bugün sizə maraqlı bir məkanı göstərəcəm. Varşavada Azərbaycan restoranı, Elegans Restorasiya və onun sahibi Elşad bəy. Salam, Cavanşir Məmmədzadə, xoş gəlmişsiniz. Salam. Qısa şəkildə əvvəlcə sizi tanıyaq, daha sonra restorana daxil olaraq, oradakı xidmətlərinizdən də maraqlanaraq görək nə necədir. Siz neçə ildir Polşadasınız? 6 ildir Varşavadayam. Əvvəl 5 il Türk restoranında işləmişəm. Maharistana deyilə bir yerdə. Özüm 7-10 ilə yaxındır power işləmişəm. Bu sahədə demək olar ki, hər şeyi profesional olaraq özümüz edirik. Nə vaxtdan açıbsınız? Avqust ayının. Avqust ayının 4-dən açılış olubdu. Azərbaycan və Türk mətbəxi heç bir şey alınmır. Biz hər şeyi özümüz hazırlayırıq. Ev şəklində, hər şey gözəl və təmiz şəkildə. Siz bura gələndə təhsil yoxsa iş üçün gəlmişdiniz? İş üçün gəlmişdim mən. İş üçün və sonra Sonra artıq bir müddət aşpaz işlədiniz. Bir müddət aşpaz işlədim. Ondan sonra özümüzə qərara gəldiniz ki, biznes. Biznes quraq. Necə gedir indi biznes? Şükür Allah, hər şey yaxşıdır. Yavaş-yavaş inanıram ki, yüksələcək. Hər şey yaxşı olacaq. Gedib daha yaxından tanış olaq. Buyurun. Adı davam elətdirsə yaxşıdır. Mətbəxdən keçin. Hə, yaxşı. Neçə kvadrat metrdir burada? 95 kvadrat metrdir. Burada mətbəximiz başlayır. Bura çay vəziyyəmizdir. Çayı hər şey şərc şəkildə özümüz kəklik otu ilə, Gəncədən gələn kəklik otu ilə hazırlayırıq. Bəli, hər şəkildə hamısı Çəkətinin ağzı. Bax, Gəncədən dediniz. Gəncədə də elegans restoranı var. Bunu gəncəlilər və Gəncəyə gələnlər bilməmiş olmazlar. Bəli. Və deməli belə çıxır ki, elegans adı təsadüfən qoyulmuyubdur. Demək olar ki, bəli. Əvvəl istərdim əslində şüşə qoyam. Şüşə fikrimizdə var idi. Sonra bəzi səbəblərdən dolayı bu hadisələr yeni biraz isti-isti idi deyə məsləhət gördülər ki, bəli, neytral olun, ondan sonra nəsə şey olsa, artıq sakinləşsin, hər şey yaxşı olsun, ondan sonra dəyişdirə bilərik. Bizim loqomuzda Xarı Bülbün loqosudur. Şuşa hər şey hazır idi, sadəcə olaraq bəzi mühəndislərlə məsləhətləşdik, dəyişdirdik, ən son elegans qoyduq. Əlbəttə, onu da Gəncədən elegansın oradan götürdük. Yəni, orayla əlaqəniz, hüquqi əlaqəniz var mı? Xeyr, heç bir hüquqi əlaqəmiz yoxdur. Amma oranın işçiləri də bizdə işləyir. Gəl, bizim işçilər. Adətən, bəli, Azərbaycanlılar haradasa restoran açanda Qarabağ, Şuşa və yaxud da ki, özümüzə aid bir şeylər atlar qoyulur. Amma haradasa mən də elə düşünürəm ki, fərqli bir ad olmalıdır ki, yəni bütün auditoriyanı həm də cəlb eləmək üçün. Onun üçün elegans. Deməli, məkanımız var, belə də qəşə səliqəli. Özdə həqiqətən də elegant görünür. Mən gələndə ilk dəfə, birinci səfərdə burada həmin yeri gəlmişəm. Həqiqətən də belə elegant bir səviyyə hiss elədim. Mətbəxə daxil olaq. Bu da bizim işçilərimiz. Bura bizim manqalımızdır. Yorulmayasınız. Kömür manqalımızdır. Burada bizdə saç yuxanı özümüz pişiririk. Demək olar ki, çörəyi də hər şeyi özümüz çıxadırıq. Yəni, qıraqda neçinə almır, elə mi? Heç bir şey alınmır. Hər şeyi özümüz sıfırdan. Dönəri də hətta özümüz taxırıq. Burada dönər uzaqlarımız var. Azərbaycan mətbəxlərindən dolma olur həmşə. Gəncədən gəlir yarpağımız. Xüsusən, yarpaq da Gəncədən. Bəli, yarpaq da xüsusən. İşçilər də Gəncədən. İşçilər qardaşımdır, Orxan. Hə, laf yaxşı. Salam, görüşürüz. İbrahim bəydir, fovrumuzun Gəncədə eleqansda işləmişdir. Yəni, Gəncədəki eleqansdakı işçiləri transfer edirsiniz bura. Transfer edirsiniz. Faizi buradadır.
Burada indi hansı ətlərdir? Toyuq əti və mal ətidir. Yarpaq dönərimizdir. Özümüz qatma şəkildə. Artı istəsəz dolma dolmamız var. Bu mərcis bu da. Gözəl, gözəl. Çox gözəl bir yerdir. Ətlərimizə baxa bilərsiniz. Yaxından baxaq onun bu tərəfə. Aşbazımıza da nar açıq qalaq. Turşu da özümüz qoyuruq. Əsl Gəncə turşu. Cavablarımızdan Adana'dır. Duzu şişlerimiz var. Bastırmamız var. Boyaz şişlerdir. Canlı canlı görün. Lüllerdir. Bunlar da Türk mezelerdir. Aşımızdır, düğümüzdür, bulgurduyuz. Həmişə müştərilər seçim edirlər həm də ona görə ki, görəsən necə hazırlayırlar. Hazırlama prosesi, təmizlik, nə qatırlar, nə qatmırlar. Baxın, mən sizə bütün mətbəxi ətraflı şəkildə göstərirəm. Özünüz də görürsünüz, yəni hər nə necədir. Sifariş də verirsiniz də, göndərirsiniz. Bəli, bəli, göndəririk. Paket şəkildə servis edə bilərik. Bolt, Uber, Pişnə, bunlar aktiv şəkildə işləyir. Sifariş verdikdə, kimsə nəsə istədikdə Azərbaycan milli mətbəxlərindən istənilən təamları sifariş verə bilir öncədən və hazırlanır, gəlib götürə bilirlər. Hətta burada da yeyə bilirlər. Yəni bütün təamlar Azərbaycan mətbəxlərindən demək olar ki, bütün təamlar. Bəli, bəli. Nə desəz hazırlanır öncədən, zəng olunur, hazırlanır. Burada servis şəklində, paket şəklində göndərilir. Hal-hazırda satılan daimi olacaq şəkildə dolma, yarpaqdır, kələm dolmasıdır. Dovğamız olur, xəngəl olur. Bir də Gəncə qutabımız, göy kətəsi olur. Bunlar daimi şəkildə olur. Gəncə ilə bağlı çox məqamlar var. Bəli. Bunlar artıq daimi şəkildə olur. Mən diqqət elədim, müştərilər Azərbaycanlılardır. Yəni, adətən elə olur. Cümartəsi 6-cı və bazar günləri Azərbaycanlılar çoxluq təşkil edir, amma normal ara günlər, 1-ci və 5-ci günlər, 3 günləri daha çox palyaqlar gəlir. Onlara da lanç menyularımızdan satırıq. Hansı ki, lanç menyuda lüllədir, şişdir, toyuq şişdir, köftədir, Adanadır. Onlar servis olunur lanç şəklində. Artıq Azərbaycan mətbəxlarımızı da tanıdırıq. Dolmanı çox bəyənirlər, yarpaq dolmasıdır. Onları çox sevirlər. Bir də dovğanı çox xoşlayırlar. Bəli, dolma dovğadır. Bəli, onlar duğu şəkildə götürürlər və çox bəyənirlər. Yedikdən sonra rəyləri müsbət olur ki, həqiqətən gözəldir. Amma bəs kebablarımız və ya digər kebablarımız əlbəttə onlar da münasibət çox yaxşıdır. Genel ən çox satdığımız lülədir, bir də şişlərdir. Ha bir də bir arada qeyd edeyim, sazlarımız çox çox gözəl şəkildə gedir və çox bəyənilir saz yeməklərimiz. Saz çox bəyənilirsə də biz də gəldik saz. Hə, saz. Bəli. Deməli siz avqust ayından başladınız işə. Onda gözləyirdinizmi belə davamlı olacaq və özümüzə inanırdıq əlbəttə, çünki biz bu işi sıfırdan bilmədən götürməmişdik. Çünki biz hazırlıqlı və hər şeyi özümüz bilirdik. Qardaşım mənimlə 5 ildir işləyirdi, bərabər işləmişik və mənim dostum var Əli, onunla bərabər götürmüşük. Biz o qardaşda təcrübəli Sapko'da işləyib, Efe Sapko, hansı ki ən məşhur restoranlarda dönərçi olubdur. Və qardaş da Elegansdan gəlibdir, Gəncədən. Özümüzə inanırdıq ki, yəni biz kollektiv şəkildə, öz ailəvi şəkilində biz bu işi bacarayırıq. İnşallah bacarırıq da. Yəqin ki, səmimiyyətlə deyirəm, daha da yaxşıları irəlilərə getmək şansımız daha çoxdur. Necədir? Ürəyiniz yədir hər şey? Qardaşım, yaxşıdır, hər şey yaxşıdır. Allah haqqəsini yani, versin, biz de inşallah çalışırıq hər şeyin yaxşısını edirik. Sizin təcrübənizdən çox danışdı. Bəli, mən artıq, mən Gəncədə işləmişəm. Artıq mən 6-7 ildir ki, yəni bu işdəyəm. Bəli. İşinizi sevirsiniz. Bəli, sevirəm. Yani, sevirəm işimizi görürük. İşinizi sevirsinizsə, deməli mütləq o hazırladığımız da dadlı olacaq və işlərimiz də çox olacaq. Əsas odur ki, biz sevgimizi qataq yeməyə. Uğurlar sizə, təşəkkür edirəm. Çox sağ olun, Allah razı olsun. Sağ olun. Və aşbazımız, sizi tanıyaq, tanıyırsınız. Tacirə Bağrova. Tacirə Bağrova. Siz aşbaz işlərini məşğulsunuz. Hə, yeməklərini, Azərbaycan yeməkləri, hə, gəlirəm. Ətrafdakı bu dostlarımız sizə kömək edir. Kömək edir, hə, kömək edirlər. Yəni kömək olmasa tək eləmək olmur. Hə, kömək edirlər. Köməkli bir yerdə çıxardırıq hər işləri. Sizə görə ən çox sifariş hansı yeməklər? Azərbaycan yemək, buğlama yeyirlər, dolma yeyirlər, Azərbaycan dolmasını, döyüğa çox istifadə edirlər. Hər bitigirlər, hər bir yeməklər bişiririk, hə.
bütün Azərbaycan mətbəxlərindən yeməklər varsa, sifariş olursa, hamısını çıxardırıq. Kətə veririk, xəngəl veririk, hər bir yeməkləri hazırlayıb veririk. Məsələn, biznes açmaq istəyəndə Polşada hansı mərhələlərdən keçməlisən? Və hansı çətinliklərlə üzləşirsən, onu qısa şəkildə zəngin bəli, isə planınız olmalıdır, menyunuz olmalıdır, nə hansı şəkildə hansı mətbəx olacaq. Ondan sonra icazələr də əlbəttə ki, urjantdan icazələr, sanepidikdən icazələr almalısınız. Ondan sonra inşallah hər şey hazırsa işinizin başınıza keçirsiniz. Çətinlik, bəli, biz də çox çətinlik çəkdik ara sıra ilk başdan da. Çünki tanınmaq lazımdır. Tanınmaq üçün də biraz səbr lazımdır. Özünüzə güvənirsinizsə, hansı şəkildə hər şey kaliteli, yəni gözəl şəkildə verirsinizsə, o iş həmişə daimi uğur olacaq. Yox, əgər bu iş pul qazanmaq istəyirsinizsə, yəni bu şəkildə, yoxsa ki, ucuza qaçsaz, mən daha çox pul qazanım, o şəkildə heç vaxtı davamiyyəti olmayacaq. İnanıram ki, yəni onun heç bir müştərilərin həqiqətən əsas odur keyfiyyətə önəm verirlər. Keyfiyyət ən yüksək dəyərdir. Gözəl. Bəs restoran açmaq üçün təxminən nə qədər xərc çıxdı? Belə deyim də, biz burada hazır götürmüşdük, amma tam olaraq buranın remontunu, hər şeyini yarı remont elədik. Bizim qədər xərcimiz çıxdı. Bura əvvəlcədən restoran idi, amma Türk və Özbək restoranı idi. Biz hər şeyi dəyişdirdik, hər şeyi öz sistemimizdə qoyduq. Demək olar ki, polundan tutmuş, nə bilim, yəni bəzi reklamlardır, bəzi şəkillərdir, xaladeniklərdir, aparatlardır, bunlar dəzgahlardır, hamısı manqallardır, havalandırma şəkillərini dəyişdirdik. Kiraya haqqı nə qədər verirsiniz? Kiraya haqqı 12 məzulotdur. Sadəcə kiraya, bunun qaz, şığı, bəzi kommunalı, onlar da 3000, bəzən 4000 gəlir. İşlətməyə nasıldır? İşıq demirəm, bu su, kommunal xərclərdir. Bu hələ mərkəz sayılır da. Bəli, bəli. Yaxşı yerlərdən biri sayılır. Mərkəzdir, hər yer burada ofislər və evlər yeni salınmış yerdir. Demək olar ki, daha çox ofislər var. Belə deyim, dönərlər 20 zlotdan başlayır, 20-21 zlotdan dürümlər. Böyük, məsələn, qarışıq izqaramız var. Ən baha da, yəni 2 nəfərdir, 139 zlotdur. Buna da, yəni, bütün 4 nəfər yiyəcək şəkildədir 140 zlot. 50-60-70 zlot civarında dəyişir bu şəkildə. Orta qiymətdən 40-30. Azərbaycan ana menularımızda 38-40. Burada Azərbaycan məhsullarını da çəkək. Deməli, Göygöl çaxırlarımızdır, nardır, Qarabağ şərabımızdır, savalandır. Hətta nar burada dəyişiklik olaraq nar şərabı çox satılır, vinosu. Bəli, o daha çox bəli, o daha çox bəyənilir. Kətə. Gəncə kətəsi, bunun içinə bax. Vay, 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 vay. Ağladı, ha. Tök iyi. Bu kətə. Necədir Murad? Yaxlıdır. Murad bəyəndisə də vəli əladır. Hər şey yemir. Elşad bəy şəxsən. Deməli bu quzu kebabından salçıdır, deyil mi? Bəli, bəli. Quzu. Çox süper bir şey. Murad bəyəməz. Yəni, xaricdə ilk dəfədir belə şey yiyirəm. Əllərinizə sağlıq, mənim. Bulğur? Bulğurdur. Plovdur. Bu da saç. Çox super görünür. Əllərinizə sağlıq. Həqiqətən də. Baxın, quzu kebabı.